Qarşınızdakı qadın sizə hərəkətləri ilə nə demək istəyir? Bədən dili bizim demədiklərimizi deyən ən böyük düşməniniz ola bilər. Təbii ki, ətrafımızda bunu başa düşənlər varsa, bu videonu paylaşmaqla özünün də xəbəri olmadan qarşı tərəfə nələrsə deyən insanların şüuraltı düşüncələrini açıqlamış olacaq. Elə isə gəlin baxaq. 1. Qarşınızdakı olan qadın bədənini tamamilə sizə tərəf döndəribsə, deməli sizdən xoşu gəlir. 2. Əllərinin formasına diqqət yetirirsə, bu şəkildə də sizi süzdüyünə əmin ola bilərsiniz. 3. Hərəkətlərinizi təkrarlayırsa, danışdıqlarını çox da onun vecinə deyil, siz nə danışırsa onu önəmsəmir. Sadəcə olaraq sizdən xoşu gəlir. Çox güman ki, sonrası cümləsi, sonrakı sözləri hə, nə, necə, aycan, nə deyirdin şəklində olacaq. 4. Əgər qarşınızdakı qadın ayaqqabının ayağını sığmağından danışırsa, bax, bu yaxşı haldır. Çünki qadınlar sadəcə rahat və güvəndə hiss etdiklərində bu hərəkəti edirlər. Dolayı yolla onları narahat edən şeylərdən danışırlar. 5. Tez-tez saçları və paltarı ilə oynayırsa, qarşınızdakı qadın tez-tez üzərindəkiləri düzəldirsə, bu özünə önəm verir deməkdir. Deməli, sizə də yaxşı görünməyə çalışdığını deyə bilərik. 6. Əgər dodaqlarına toxunursa, sizinlə maraqlanır və həyəcanlıdır. 7. Güzgüyə baxarsa, bir qadın qarşınıza güzgüyə baxarsa, bu yaxşıdır, təhlükə yoxdur. Ancaq güzgüsünü tez-tez çıxarırsa, gözəl görmək istədiyi insan siz deyilsiniz deməkdir. Çox təəssüf. 8. Əllər. Qarşınızdakı qadın sol şəkildə kimi əllərini sinəsinin altına çarpazladısa, bu sizin üçün neqativdir. Yəni, o məsələni unudun. Ancaq əllərini sağ şəkildə kimi tutubsa, xəbərlər gözəldir deyirik. Yaxşı nəticə. 9. Saçlar. Kişilər əsəbləşəndə saçlarına toxunur, qadınlar isə sadəcə hər hansı bir məsələdə yanıldıqlarında, yaxud gözəl bir şey düşündüklərində saçları ilə oynayırlar. 10. Sonda ayaqlar. Qarşındakı insan ayaqlarını sol şəkildə kimi qoyubsa, bu özünü sizdən yüksəkdə gördüyü mənasına gəlir. Ciddi olmaq istəyir və əylənmək o an onun üçün ikinci plandadır. Əgər qarşınızdakı insan ayaqlarını açıq saxlayıbsa, bu özünü sizinlə bərabər saydığını göstərir. Onun üçün xoşa gələn birisiniz və sizin yanınızda rahatdır. Həm də çox rahatdır. Bu cür videoların davamını görmək istəyirsinizsə, videoları bəyənin və şərhlər yazın və ən əsası, kanala abunə olmağı unutmayın.